TikTok-da tanınan bloqer Əmrah Mərrəmov saxlanılıb. Axşam az xəbər verir ki, bu haqqda Şeynoz Asx məlumat yayıb. Bildirib ki, TikToker hazırda Mərmanov rayon məhkəməsindədir. Qeyd edək ki, bir müddət öncə tanınmış musiqiçi Hüseyn Məhəmməd oğlu TikTok istifadəçilərinə canlı yayımda şəddi qeyri-etik ifadələri görə dinə şikayət hananmışdı. Şikayət edənlər arasında Əmrahın da adı olub. Əmrah bir müddət Türkiyəzustanda olduğu üçün onun Azərbaycan dövrüşü gözlənilib. Bu gün ölkəyə gələn Əmrah Məhərrəmov saxlanılıb. Xatırladak ki, o daha əvvəl canlı yayımda şiddətli söyüşlərə görə həbs edilib. Onda bildirək ki, bundan əvvəl Daqlı ləqəbli sosial şəbəkə fəali Diziliş Cəfərov və Səbiyyə Xanlarova həbs olunmuşdu.